Həyatda həmişə qəhrəmanlıq üçün meydan var. Bəziləri bu meydandan gen gəzməyə çalışsalar da, qəhrəmanlığı həyat tərzinə çevirənlər tarixin yaddaşında əbədi yaşayırlar. Mahiyyətinə varanda qəhrəmanlıq ölümün bir formasıdır. Bugün sizə məhv olmuş bir dövlətin sonuncu qəhrəmanı haqqında danışacağıq. Sonuncu Sovet İttifaqı qəhrəmanı Oleq Babak. Oleq Yakovlevich Babak 1967-ci ildə Ukraynanın Poltava vilayətinin Priyatinsk rayonunda üzənlik bir yerdə yerləşən Viktoriya kəndində anadan olmuşdu. Şəhidlik zirvəsinə isə 1991-ci ilin aprel ayında Azərbaycanımızın Qubadlı rayonunun Ucqar dağ kəndi olan dəniz səviyyəsindən 1500 metr hündürlükdə yerləşən Yuxarı Cibikli kəndində qovuşdu. Qubadlı cəmaatı hər il öz şəhidlərini yad elədikdə, öz torpağını qoruyan insanları yad elədikdə Oleq Babakı da öz övladları kimi yada salırlar. Bizim rayondan 238 nəfər yerli sakin və Oleq Babak şəhid olmuşdur. 10 ərazi bizim ərazidən, Qubadlı rayonun ərazisindən sakinlərindən 10 nəfər milli qəhrəman vardır. Azərbaycan Respublikasının milli qəhrəmanı vardır. Və onlarla birlikdə hər bir tədbirdə Oleq Babakın da xatirəsi yad olunur, əziz tutulur. 24 yaşlı cavan leytenant, milliyyətcə Ukraynalı olan Oleq Babak, minlərlə azərbaycanlı həmyaşıdı kimi haqq və ədalət uğrunda vuruşdu. Öz qanı ilə mübarək torpağımıza rəng qatdı. Bir kişilik təcəssümü kimi ruhən haqqa ucaldı. O, baxdı ki, burada ədalətsizlik hökm sürür. Yəni, burada erməni təcavüzkarlarının bir Azərbaycan kəndinə hücum eləməyi, onları vəhşicəsinə divan tutmaları ona bərk təsir etmişdi və o çönmüşdü. Ona deməmişdə ki, erməni öldü Azərbaycanlı. Amma o vicdan əzabı çəkdi ki, kəndə bunlar hücum eləyib. Kənd dincə haliyə, bu ordu ilə döyüşmürsən sən. Dincə haliyə sən nə tər hücum eləyirsən? Biri var ordu ilə döyüşəsən. Məhəmməd Peyğəmbər də buyurmuş ki, müharibə eləyəndə sizə müharibə eləyənlərlə eləyin, sizə təcavüz eləyənlərlə eləyin, sizə nə ilə təcavüz eləyirsə siz də onunla eləyin. Sən dinç xalqa niyə hücum eləyirsən? Bu, Oleq Babakın ürəyindən, qəlbindən gələn insani keyfiyyətləridir. 1991-ci il aprel ayının 7-sində silahlı erməni birləşmələri Yuxarı Cibikli kəndinə hücum eləyəndə doğma ocaqlarını qorumaq üçün ov tüfəngləri ilə keşik çəkən kənd sakinlərinə SSR daxili qoşunlarının 3 hərbiçisi leytenant Oleq Babak, serjantlar Aleksey Loginov və Aleksey Başkov köməyə gəlmişdi. Oleq Babak gözəl bir oğlanıdır. O həm zahiri görmüşsə gözəl oğlandır, həm də xasiyyətcə mənəvi aləmi gözəl bir insanıdır. O, başqalarından fərqli olaraq erməni-Azərbaycan münaqişəsinin köklərini öyrənməyə çalışırdı. Bəzən saatlarla mənim yanımda bu məsələlərin kökünə suallar verirdi, öyrənməyə çalışırdı. Əhali ilə olan münasibətlərini danışırdı ki, burada bu problem var, burada hansısa problemlər yaranıb yaşanır. Və çalışırdı ki, kəndi mühafizəsini yüksək səviyyədə təchiz eləsin. Namərkəsinə qəfildən hücum edən ermənilər kəndi iri çaplı silahlardan atəşə tutub, xeyli sayda dinç sakini öldürdülər. Onlarla mülkü şəxs yaralandı. Yüzə yaxın silahlı erməni quldurlarına qarşı qeyri-bərabər döyüşdə yerli sakinlərlə yanaşı leytenant Oleq Babak və onun əskərləri əsl şücaət göstərib, bir neçə dəfə düşmən həmləsini dəf etdilər. 91-ci ilin aprelin 7-sində səhər-səhər saat belə 11 olardı, gördüyü 3 dənə küllə açıldı, avtomat külləsi. Bunu hiss elədi ki, avtomat külləsidir. Nəsə, getdik kəndə, yuxarı Cibili kəndinə, siftə o babakla mən rastlaşdım. Mənə qayıtdı ki, qərib ilə Şahin gediblər erməni tərəfə sərhədinə. Orada onları yəqin öldürdülər. Ona görə onlar yoxdur. Gedim rayona, gəl mənə paraşağa,
Oradan mən gedim rayondan BTR gətirin, BTR-siz girmək olmur. Onlar 9 nəfər soldatdır cəmisi. Bu soldatlar da neyə bilərdi, hara gedə bilərdi? Mən gətirdim, onu qoydum o kətdə, getdi BTR gətirməyə. Biz də getdik, əli yalın adamlardır da, kim var bizdə heç nə ki, bunu axtarmaq söhbətinə. Elə bir də gördüm ki, cəmaat qışqırışdı, ağladı. Ağlayanda həmin ölən Şahin, Şahinin meydin öz nişanlısı gedib tapmışdı. Qafan istiqamətindən kömək alan erməni hərbi birləşmələri uzun döyüşdən sonra yüksəklikləri ələ keçirdi. Dinc sakinlərin və yaralıların tez bir zamanda kənddən təxliyə olunmaları üçün səngərdə olanlar son güllələrinə qədər duruş gətirmişdilər. Ermənilər kəndə bir ateşə tutdu, elə bir dolu yağırdı. Kimin əli tüfəngi tutdu, kimin yava tutdu, kimin nə tutdu, hamı çıxdı, müdafiəyə çıxdı. Yəni, 1-2 saat döyüş gedəndən sonra ara bir az sakitlədi. İndi hamı kömlaşdı bir yerə, baxdım, bibimin oğlu ilə qardaşım yoxdur. Nəsə, başladıq bunları axtarmağa. Çox axtardı, kəndi cəmatı yığışdı, gəldi, hamı axtarırdı. Bibimin oğlu müydün, tapdıq. Kəndə xəbər elədik ki, maşın gəlsin. Maşın da yox idi, amma Rus əskərləri var idi bizdə. O vaxt Rus əskərləri var idi, onların skorusu var idi. Bibimin oğlu müydün, maşına qoyanmamış, bizim bizə doladılar günlüyə. Onlar səndən əbüsküdə durmuşmuşlar. Ki, meydin üstünə yığışacaqlar bunlar. Ona görə, inansın ki, meydin maşını çatıranda əmin məni itələdi ki, sən də oturun maşını. Çatıra bilmədi. İnanın, güllə nətər yağdısa başımıza. Birinci güllə məni tutdu. Elə mən tutun ki, yıxılım maşının yanında qaldım, maşın tərpəndi. Ki, meydi çatıraq kəndə. Maşın tərpəndi kəndə, tim var, oranı açdı, artıq da əlimiz çatmadı. İnan, orada yerin yönünüz tutuldu. Elə açışma gedir. Heç belə göz gözü görmür. Qardaşımdan da ki, xəbər tuta bilmədi. Qardaşımı axtardıq da tapa bilmədi. Neysə, çox döyüş getdi orada, 7 nəfər yaralandı, əmrin oğlu Ağaverdi vardı, o yaralandı, Əbdülqədir var idi, o yaralandı, 2-3 nəfər ondan başqa var idi, uşaqlar hamımız yaralandı, mənim vəziyyətim ləqs oldu. Yəni, həm ayaqdan, həm qoldan dəydiyi üçün kimsə gərək məni sürüyüb çıxardı idi oradan. Bu, rəhmətli Alif Babaq da yanımızda idi. Alif Babaq da əskərlərin üstünə duran starşıları idi onların, böyükləri idi. Yəni, leytinat idi, Ukraynalı. O da yanımızda idi. O da bizə köməkli, çox köməklədi bizə. Ona da güllə dəyəndən sonra, axırı o Qədir deyən oğlan vardı, Əbdülqədir dediyim oğlan var idi. Ona yaxınlaşanda qayıt dedi ki, bu dəyərdə hamımız burada əsər düşəcəyik. Əmrin oğlu bir güllə qoydu cibinə, dedi ki, Gülmara, bu sənindir. O Qədir də bir dənə güllə qoydu cibinə, dedi, sənindir. Hamısı dedi, sənindir, ancaq mən rüzgərlə çıxı uşaqdım, 7 yaşım var idi. Başa düşmürəm, nə demək istəyirlər? İnanırsan ki, daha göz açmaq mümkündür. Əmrin baxdı. Qayıt dedi ki, bayaqdan hamısı güllə saxlamışdı. Ermənilər gəlamamışdı, gördü ki, hamımızı götürəcəklər. Sonuncu gülləsini Qədir də vurdu. Sonuncu gülləsini o Ağaverdi dediyim oğlan dağıtlar. Qalmışdı silahsız. Heç kimin əlində silahı yox. Həmin yerdən yekə boyda bir daş götürdüm, mənə dedi, gözlərini yum. Başa düşmədim sözünə, çıxın, nə demək istəyir. Gözümü yumandı, uzun da saçlarım var, dağılıb üzümü hamısı. Birinci saçımı bir yana sığalladı, üzümə baxdı. Daş qucağındadır, əmin qucağındadır daş. Saçımı sığallayandan sonra, imam daşı belə qaldırdı. Kişinin əlləri bu fason titrədi. Qayıt deyib, insan öz balasını necə öldürər? Mən onda başa düşdüm ki, əmin məni öldürmək istəyir. Ermənilər mənə aparmasa. Dedim, əmi öldür, heçin olmaz, təki ermənilər əmrə düşməyib. Düz uşaq olsam da dərk elədim ki, nə deməkdir. Əmin başı qaldırdı, fason qaldırdı. Tulladı yerə, dedi, ölsən də çıxaracaqsan. Elə ilk andaca sahə müvəkkili də yaralanmışdı, orada döyüşən insanların da bir çoxu yaralanmışdı və köməyə gələn öz təşəbbüsü ilə təkcə Alek Babak və onun iki serjantı birlikdə köməyə gəlmişdi. O birilər orada baxmayaraq ki, bir rota vardı, qalanı köməyə gəlməmişdi və Alek Babakın öz təşəbbüsü ilə cəmaatın müdafiə qalxması onun elə mənəvi dünyasından, igidliyindən, şücaətindən xəbər verir. Və orada son patronuna qədər atışmışdı. Yaralanmış Gülnarə
şəhid olanların birinin bacısı qolu güllə yarasından qırılmışdı. Onu və digər yaralananları döyüş meydanından çıxartmağa yardım göstərmişdi. Döyüşdə şəhid olan azərbaycanlılarla yanaşı, leytenant Alek Babak da ölümün gözünə dik baxdı. Əsl peşəkar hərbiçi kimi, mülki əhalinin döyüş gedən ərazidən çıxmasını təmin etmək üçün duruş gətirdi. UAZ markalı sanitar maşını yaralılarla birlikdə təhlükəsiz ərazidə gözdən itdikdən sonra, Alek son güllə darağını düşmənə yağdırdı. Üç saat mən gözümü şahidiyəm, özüm də iştirak eləmişəm. Üç saatdan çox atışma gedəndən sonra gəlib silaha qutaran həmin o babakı, patron qutarandan sonra onu tutub aparmışlar yolda, tutarıb gülləliyib, yol içində atıb getmişdilər. Onlar əsir götürdükləri adamı qətlə yetirmişdilər ki, bu da heç bir müharibə aparan dövlətlərdə belə bir məsələ bu cür həll olunmur. Yuxarı cəbikli cəmaatı bu gənc və cəsur zabitə böyük ehtiramla yanaşırdı. Yerli sakinlər ona hörmətlə Babək deyə müraciət edirdilər. 24 yaşlı gənc leytenant bu yeni adının mənasını sonradan öyrənəndə çox təsirlənmişdi. Biləndə ki, azərbaycanlılar ona sevimli qəhrəmanlarının adı ilə müraciət edirlər. Bu ada layiq olacağına söz vermişdi. Sözünün üstündə də kişi kimi durdu. Cəmaat hamısı tanıyırdı, sağ olsunlar. Onlar gələndən sonra onun böyük köməyi olur. Mən eşitdim, özdəki o çox can yandırırdı. Bəlkə də o bizdən yuxarı əsas atışmada onlar ermənilərin qarşısını aldılar ki, bizə çox hücum eləmədilər. Yoxsa hamımızı əsir götürüb aparacaqdılar. O kişi 70 nəfərə qarşı kəndə niyə hücum eləyirsiniz deyib, onlara qarşı mübarizə eləmək. Bizim Qubadlı cəmaatın əhalisini çox belə necə deyərlər, ona qarşı müsbət rəy olmasını aşıladı. Ona görə də Allah rəhmət eləsin. Onun göstərdiyi şücaət həm kənddə, həm də rayonda böyük rəğbətlə qarşılandı və rayon cəmaatının mərkəzə çoxlu teleqram və məktubları sayəsində ona Sovet İttifaqı qəhrəmanı adı verdilər. 1991-ci il sentyabr ayının 17-sində Alek Yakovleviç Babaka Sovet İttifaqı qəhrəmanı adı verdilər. Bir ay yarım sonra SSR dağıldı və beləliklə də Alek Babak SSR-nin axırıncı Sovet İttifaqı qəhrəmanı kimi tarixə düşdü. Qubadlılar, Cibili kəndinin cəmaatı onun şücaətini yaxşı tanıyır və biz həmişə istərdik ki, onu bütün Azərbaycan tanısın, bütün Ukrayna tanısın və Alek Babakın tarixə düşən igidliyi kitablarda, televiziya verilişlərində, filmlərdə öz əksini tapsın. Hələ orta məktəb illərində, ibtidai hərbi hazırlıq dərslərində Alek xüsusilə seçilirdi. Məktəblər arasında keçirilən Zarnitsa hərbi oyunlarında onu tağım komandiri seçirdilər. Onun tağımı isə həmişə qalib gəlirdi. Hərbiyə olan bu marağı Aleqi 1985-ci ildə SSRİ daxili qoşunlarının Leningrad Ali Siyasi Məktəbinə gətirmişdi. 1989-cu ildə bu ali məktəbi bitirib, daxili qoşunların xüsusi təyinatlı briqadasında xidmətə başlamışdı. Təhsildə və xidmətdə başqalarına örnək olan Alek çoxlu mütaliə edir. Özündə yüksək mənəvi keyfiyyətləri formalaşdırırdı.
O sadəcə əmrlərə tabi olan zabit kimi yox, ali dəyərlərin daşıyıcısı olan insan kimi yaşamağa çalışırdı. Alekdə düzgünlük və ədalət hissləri uşaqlıq yaşlarından var idi. O, ağıllı, təmkinli, cəsur və mübariz xarakterə malik olan biri kimi tanınırdı. Hərbçi olmaq isə onun uşaqlıq arzusu idi. Məhz bu arzuları onu SSR-nin süquta uğradığı bir zamanda ən qaynar nöqtələr apardı. 1990-cı ildə oğlumun xəbəri Azərbaycanın Qarabağ bölgəsindən gəldi. Bizə tez-tez yazdığı məktublarında erməni terrorçularının günahsız insanlara, uşaqlara, qocalara, hətta hamilə qadınlara qarşı amansız qəddarlıq etdiklərini bildirirdi. Terroristlərin amansızlıqlarına dözmədiyini, xidmət etdiyi bölgə sakinlərinin müdafiəsinə qalxdığını deyirdi. Biz ondan yeganə övladımız kimi geriyə dönməsini xahiş edirdik. O isə köməksiz və günahsız insanları müdafiəsiz qoyub heç yana getməyəcəyini hazırdı. Onun bu xarakterinə uşaqlıq illərindən bələd olduğumuz üçün çox israr edə bilmirdik. Bilirdik ki, onu bu fikrindən döndərmək mümkün deyil. Alekin yazdığı son məktubu valideynləri 1991-ci ilin 8 aprelində səhər saatlarında almışdılar. Дорогие мои мама и папа, родные мои, не волнуйтесь, у меня все хорошо. Все в норме, как обычно. Как я хочу увидеть вас. Крепко-крепко обнять и поцеловать. Забиться, как в детстве, под твою руку. Уснуть на твоем плече, папка, спрятавшись от всех этих невзгод, суеты, от этих мерзких неприятностей. Хочу забиться под теплое ватное одеяло, постеленное твоей нежной рукой, милая мамка. Спрятаться от них хочу, а они достают, достают, проклятые. Akşama yaxın isə valideynlərinə onun ölüm xəbərini çatdırdılar. Yeganə övladını itirməyin nə demək olduğunu ancaq bu acını yaşayanlar bilər. Valideynlərin yaşadığı bu faciəni heç bir cümləyə sığışdırmaq mümkün deyil. Vəzruşa svojim sinəm. Ya şətayu bir dobritun vojna. Mən oğlumla qürur duyuram. Bir onu bilirəm ki, o, tanımadığı günahsız və köməksiz insanları müdafiə edərkən dünyasını dəyişib. Haqqı müdafiə eləmək onun xarakteri xüsusiyyəti idi. Bu itki bizim aləmi üçün çox ağır itkidir. O, bizim yeganə övladımız idi. Oğlumun ölümündən 23 il keçir. Qarabağ müharibəsi çox ailələri başsız qoyub. Onlardan biri də bizim ailədir. Mən çox istərdim ki, oğlumun haqq uğrunda öldüyü Qarabağ torpağı tezliklə azad olunsun. Qubadlıda onun vuruşduğu kətdə Alevin abiləsi uzaldırsın. Ölümündən sonra Alek Babaka hərbi borcunu yerinə yetirərkən göstərdiyi igidliyə və şücaətə görə 1991-ci il sentyabr ayının 17-sində Sovet İttifaqı qəhrəmanı adı verilib. SSR-i Daxili İşlər Nazirinin əmri ilə Alek Babakın adı əbədi olaraq Sovet İttifaqı qəhrəmanı kimi 21-ci xüsusi təyinatlı Safrino briqadasının şəxsi heyətinin sırasına daxil edilib. 2010-cu ilin oktyabrında Moskva vilayətinin Pushkin rayonundakı parkda Babakın abidəsi ucaldılıb. Bundan əlavə, Moskva yaxınlığındakı Aşukin qəsəbəsinin küçələrindən birinə Alek Babakın adı verilib. Qəhrəmanın təhsil aldığı Viktoriya kənd orta məktəbi onun adını daşıyır. Qəhrəmanın xatirəsi naminə bu məktəbdə təşkil olunmuş muzey 23 ildir ki, Viktoriya kəndində böyüyən gənc və yeni yetmə nəslə vətənpərvərlik və qəhrəmanlıq ruhu aşılayır. Buradakı eksponatların hər biri onu xatırladır. Alek Dağlıq Qarabağ və Qubadlı uğrunda gedən döyüşlərdə dinc əhalini müdafiə edərkən qəhrəmancasına həlak olub. Hazırda Alekin təhsil aldığı orta məktəb
qəhrəmanın adını daşıyır. Burada onun xatirəsini əbədiləşdirən ev muzeyi də yaradılıb. Onun yazdığı şeirlər, valideynlərinə yazdığı məktublar, Qarabağda keçdiyi döyüş yolunu özündə əks etdirən foto və sənədlər qorunub saxlanılır. Aleqin yaşadığı qısa və şərəfli ömür yolu uşaqların və gənclərin vətənpərvərlik ruhunda böyümələrində xüsusi rol oynayıb. Aleq Babak zəhmətkeş, sadə və qayğıkeş kəndli ailəsində böyüyüb. O, ağı qaradan, xeyri şərdən seçmək prinsiplərinə uşaq yaşlarından yiyələnib. Orta məktəbdə oxuduğu illərdə Aleq həmyaşıdlar arasında ədalətli, mərhəmmətli və sözü bütöv şagird kimi tanınır. O, bu xarakterini Qubadlı uğrunda gedən döyüşlərdə də ortaya qoymağı bacardı. Şəhid ailələrin anım günləri keçirilən vaxtda biz Aleq Babakı da xatırlayırıq, onu da ruhuna dualar oxutdururuq. Aleq haqqında keçmiş zamanda danışmaq mənim üçün çox ağırdı. O, məktəb illərində bu partada oturardı. Mərdlik, haqqı, ədaləti müdafiə etmək, köməksizə əl uzatmaq onun ən ali keyfiyyətlərindən sayılırdı. O, Qubadlıda xidmət edəndə bizə tez-tez məktub yazardı. Orada son dərəcə mehriban, qayğıkeş, mülayim və qonaqpərvər insanların olduğunu söylüyürdü. Erməni terrorçularının orada yaşayan günahsız insanlara qarşı qəddarlığını ürək ağrısı ilə qeyd edirdi. O, bu haqsızlıqlara, günahsız uşaqlara və qadınlara olunan zülmlərə dözməyərək son gülləsinə qədər düşmənə qarşı vuruşub. O, şərəfli ölümü ilə sübut etdi ki, əsl qəhrəman dilindən və milliyyətindən asılı olmayaraq düzgünlüyü, haqqı və ədaləti qorumalıdır. Aleqin məzarı Sovet İttifaqının sonuncu qəhrəmanı kimi onun döyüş yoldaşları, məktəblilər və tələbələr tərəfindən daima ziyarət olunur. Bu müqəddəs məkan Ukraynada yaşayan soydaşlarımız tərəfindən də vaxtaşırı ziyarət olunur. Dnepropetrovsk vilayətinin deputatı, Birləşmiş Ukrayna Azərbaycanlar Konqresinin idarə heyətinin sədri Fəxrəddin Muxtarov isə bir azərbaycanlı kimi qəhrəmanı olan mənəvi borcunu Viktoriya kəndindəki istirahət parkına Qubadlının adını verməklə orada Aleq Babakın abidəsinin ucaldılmasını öz üzərinə götürüb. Dünyanın harasında yaşamağımızdan asılı olmayaraq hər bir Azərbaycanın borcudur ki, Azərbaycanın müstəqilliyi uğrunda canını fəda etmiş hər bir qəhrəmanın adını əbədiləşdirsin. Bunlardan biri də bugün qonaq olduğumuz Poltava vilayətində doğulmuş, böyümüş Aleq Babakdır. Bu baxımdan Aleq Babakın valideynləri üçün şirkətimiz tərəfindən verilən qərara görə ömürlük təqaüd ayrılmasına qərar verdik və onun doğulduğu kənddə onun Aleq Babakın abidəsi üçün lazım olan maliyyə ayrılmasını təmin etdik. Və əminəm ki, 17 fevral 2015-ci ildə Aleq Babakın doğum günündə bu abidənin açılışını təmin edəcəyik. Bugün qəhrəman Aleq Babakın valideynlərini, doğmalarını və yaxınlarını xalqımızla bir arzu, bir amal birləşdirir. Azərbaycanın işğal altında olan torpaqlarına şanlı ordumuz tərəfindən zəfər bayrağının sancılacağı günü görmək. Oğlumun həlak olmasından 23 il keçməsinə baxmayaraq, onun məzarını heç zaman yalqız qoymamışam. Maraqlıdır, bir dəfə yuxumda oğlumu dağlıq bir ərazidə döyüşən yerdə görmüşəm. Sonradan öyrəndim ki, onun vuruşduğu yerlər həqiqətən də dağlıq ərazilər olub. Bu, onu göstərir ki, oğlumun məzarı burada olsa da, onun ruhu vuruşduğu yerlərdə gəzib dolaşır. İndi mənim bir arzum var. Çox istəyirəm ki, tezliklə Qarabağ və mənim oğlumun uğrunda canını qurban verdiyi Qubadlı rayonu azad edilsin. Aleqin öz valideynləri qədər sevdiyi insanlar öz doğma yurt yerlərinə qayıtsınlar. Belə olarsa, Aleqin ruhu da şad olar.
действительно он погиб. Олегин хатирəsi bizim hamımız üçün əzizdir. O haqq və ədalət uğrunda mücadilə apararaq qəhrəmanlıq zirvəsinə ucaldı. Onun ruhu o zaman rahat olacaq ki, uğrunda vuruşduğu Azərbaycan torpaqları işğaldan azad olub. Əminəm ki, günü gündən iqtisadi və hərbi qüdrətini gücləndirən Azərbaycan dövləti tezliklə ərazi bütövlüyünü bərqərar edəcək. Olegin vuruşduğu ərazilərdə Azərbaycanın zəfər bayrağı ucaldılacaq. Ну, будем надеяться, это закончится. Oleq zalıma və zülmə qarşı vuruşub. Əminəm ki, onun yolunda can qoyduğu torpaqlar tezliklə işğaldan azad olunacaq. Onun valideynləri, dostları və doğmaları o yerləri ziyarət edəcək. Mən çox istərdim ki, Oleqə həmçinin Azərbaycanın milli qəhrəmanı adı verilsin. Azərbaycanda onun abidəsi ucaldılsın. O abidə tarix boyu Azərbaycanla Ukrayna dostluğunun sarsılmaz simvoluna çevrilsin. Олег служил и защищал этот народ и погиб там. Әлбәттә, günü-gündən hərbi iqtisadi inkişaf tempinə görə beynəlxalq arenada böyük nüfuz sahibinə, Cənubi Qafqazda isə lider ölkəyə çevrilən müstəqil Azərbaycan dövləti tezliklə öz ərazi bütövlüyünü bərpa edəcək. Dağlıq Qarabağda, Şuşada, Qubatlıda, Kəlbəcərdə və digər işğal altında olan qədim yurt yerlərimizdə ucaldılacaq üç rəngli bayrağımız minlərlə qəhrəman oğul və qızlarımızla yanaşı Oleq Babakın da nigaran ruhuna bir sərinlik gətirəcək. Hər bir Azərbaycan vətəndaşı kimi Qubatlı rayon cəmaatı da Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin apardığı məqsədyönlü siyasəti dəstəkləyir və inanırıq ki, sülh şəraitində torpaqlarımız düşmən tapdağı altından azad olunacaq. Əgər hər hansı bir əmr verilərsə, döyüş tapşırığı verilərsə, biz rayon cəmaatı, şəxsən mən özüm də torpaqlarımızı azad etməyə, canımızdan belə keçməyə hazırıq. Dünyaya fəlsəfi nəzər yetirən hər bir insan bilir ki, ölüm həyatın sonu deyil. Ölüm mövcudluğun bir formasından digərinə keçid üçün mərhələdir. Qəhrəmanlar isə heç zaman ölmürlər. Nə qədər ki, qədir bilən insanlar var, nə qədər ki, biz varıq. Oleqin əziz xatirəsi qəlblərimizdə yaşayacaq.